Ziya Bünyadov prospektində naməlum şəxslər Bakı şəhər sakini İsmət Xocaqliyevin boğazına bıçaq dirəməklə pulunu və 2 ədəd mobil telefonunu alaraq qaçıblar. Pirallah rayonu Fiyalətiv küçəsində isə özünü bağlayan bir şəxs sakin Gülnarə Ələsgərovanı bıçaqla hədələyib. İçərisində mobil telefon olan əl çantasını aparıb. Qusar rayonu sakini Vadik Kərimovun isə bəxti gətirməyib. O, 46 saylı xətt avtobusunda qadının çantasından oğurluğa cəhd edərkən Xətai rayon polis idarəsinin cinayət axtarış şöbəsi və 35-ci polis bölməsinin əməkdaşları tərəfindən şübhəli şəxs qismində tutulub. Araşdırmalar zamanı onun 95 saylı xətt avtobusunda daha bir vətəndaşın cibindən mobil telefon oğurladığı məlum olub. Son bir həftə ərzində paytaxtda bu cür hallar çox tez-tez baş verir. O olmuşam bir dəfə cibimdən götürüblər. Bəs hansı tədbirlər? Çoxdandan hesab etdim vaxtında. Yox, heç yətə. Az götürdülər də, ona görə tayı. Polisə xəbər verdim. Polisə verdin sən, nə xeyri var, qızım? Bəs sizcə bunun günahkarı elə biz özümüz deyilmi? Məsələn, bəli, özümüz, günahkar özümüz. Özümüz olmasa mümkün deyil, özümüz yəni. Məndə. Xeyr, mən yaxında oluram, avtobusa minməyəm. Metrodan istifadə eləməyəm, yaxında olduğuma görə hələ ki rast gəlməmişəm, amma eşitmişəm. O yuxarıdakı oturan zibirlər əvvəl düzəlməlidir, ondan sonra onların düzələr. Qadan alım, mən heç vaxt 49 ildir Bakıda yaşayıram, mənim cibimə girən olmayıb, yalnız cibim boş olub ona görə. Statistikaya görə belə cinayətlərin açılma faizi çox aşağıdır. Oğurluğa məruz qalmış hər 10 nəfərdən yalnız ikisi polisə müraciət edirsə, onların da təxminən 90% bir nəticə hasil edə bilmir. Çünki peşəkar cibgirlər kriminal dünyanın öz aralarında sıx birləşmiş, mütəşəkkil, oğru qardaşlığı ideyasına sonsuz sədaqəti ilə fərqlənən təbəqəsidir. Onları cinayət başında yaxalasan belə, nə isə sübuta yetirmək həqiqətən müşkül məsələdir. Nə edək, başımıza nə çarə qılaq, bilmirik. Amma belə getsə deyəsən, axırda cibgirlərdən qorunmaq üçün ciblərimizi tikməli olacağıq. Hər halda cibgirlərin qurbanı olmamaq üçün çalışın, diqqətli olun. Yoxsa bir də baxarsınız ki, əziyyətlə qazandığınız pullar bir anda yoxa çıxıb və ciblərinizdə siçanlar oynayır. Aytən Yaşar, Yusif Elmanoğlu, Vizyon TV.